Sumqayıt şəhər 7 nömrəli Körpələr evi uşaq bağçasında şəhərin 70 illik yubileyinə və 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunan tədbir keçirilib. Tədbirdə balacalar Sumqayıta həsr olunan mahnılar oxuyub, şeirlər söyləyiblər. Balacaların ifasında vətənpərvərlik mövzusunda səslənən ifalar, göstərilən ədəbi-bədii kompozisiyalar hər kəsi rövnəqləndirib. Tədbirdə körpələr fəal iştirak ediblər. Elə buna görə də tədbir rəngarəng və təmtəraqlı keçib. Çıxış edən bağçalar üzrə metodist Aynur Şirinova, 7 nömrəli bağçanın müdiri Mətanət Tahirova tədbirin əhəmiyyətindən danışıblar və uşaqlara uğurlar arzulanıb. Şəmistan Fikrətli, Elburs İsmailov, Dünya TV.